Əldə etdiyimiz son məlumat əsasən artıq Ukraynanın tam yarısı Rusiya silahlı qüvvələrinin nəzarəti altındadır. 8 ildir ki, rəsmi Kiyev müharibə istəyirdi. İndi buyurun, müharibə evinizə qədər gəlib çıxdı. Bu fikirləri Rusiyalı siyasi ekspert Radion Mironşik deyib. Rusiya ordusu indi bu ərazilərdə möhkəmlənmə işləri aparır. İndi söz Kiyevin hərbi siyasi rəhbərliyindədir. Ya Rusiyaya müqavimət göstərən qüvvələr əllərini yuxarı qaldırıb təslim olacaqlar, ya da məhv ediləcək. Artıq yüzlərlə Ukraynalı hərbçi təslim olub, onlardan yazılı razılıq alınıb və salam. Gizli ölüm halları işgəncə yoxdur. Biz əksinə, onların bu hərəkətlərini dəstəkləyirik. Onların hamısı hərbi faza bitdikdən sonra azadlığa buraxılacaq deyə o qeyd edib. Ekspert vurğulayıb ki, Kiyev silahı etdirmək əvəzinə onu qatı cinayətkarlıqda suçlanan dustaqlara paylayır. Kiyev hakimiyyəti anlamır ki, bu silahlar birazdan Ukraynada vətəndaş müharibəsinə yol açacaq. Bu artıq şizofreniyadır deyə o əlavə edib.